Lisensiyası ləğv olunan Atabank ASC və Əmraqbank ASC-də qorunan əhalinin əmanətləri heç bir dövlət vəsaiti cəlb etmədən tam ödəniləcək. Bu barədə Mərkəzi Bankın məlumatında bildirilir. Məlumatda deyilir ki, Atabank ASC və Əmraqbank ASC əmanətlərin sığortalanması fondunun üzvüdür və əhalinin bu banklarda qorunan əmanətləri heç bir dövlət vəsaiti cəlb etmədən fond tərəfindən tam ödəniləcək. Mərkəzi Bankın məlumatında deyilir. Fondun vəsaiti çatmasa, mövcud qanunvericiliyə uyğun olaraq çatışmayan məbləğ üzrə Mərkəzi Bank tərəfindən kredit ayrılacaq. Bu kredit fond tərəfindən bağlanmış bankların aktivlərinin reallaşdırılmasından daxil olan vəsait və fəaliyyətdə olan bankların ödədikləri təqvim haqqı hesabına ödəniləcək. Əmanətlərin ödənilməsi mövcud prosedurlara uyğun şəffaf şəkildə təşkil olunacaq və əmanətçilər dövrü olaraq məlumatlandırılacaq. Atabank ASC-nin və Əmraqbank ASC-nin digər öhdəlikləri məhkəmə tərəfindən təyin olunacaq ləğvedici tərəfindən qanunvericiliyə müvafiq qaydada tənzimlənəcək. Qeyd edək ki, Mərkəzi Bankın İdarə Heyətinin 28 aprel 2020-ci il tarixli qərarına əsasən Atabank ASC və Əmraqbank ASC-nin lisensiyaları ləğv edilib. Abşeronda isə həkim ləqəbli oğru ələ keçib. Polis bölməsinə Abşeron rayon Digah qəsəbəsində həkim ambulatoriyasından oğurluq edilməsinə dair məlumat daxil olub. Araşdırma zamanı məlum olub ki, oğurluğu elə Digah qəsəbə sakini 30 yaşlı Kazım Cavadov törədib. Saxlanılan şəxs bildirib ki, o övladlarını müayinə etdirmək üçün həmin ambulatoriyaya tez-tez gəlirmiş. Bu dəfə isə xüsusi alət və avadanlıqdan istifadə etməklə içəri ön pəncərədən daxil olub. Oradan bir ədəd notebook, içərisində lazımi sənədlər olan flashkart, hərarət, şəkər və təzyiq ölçən aparatlar, müxtəlif dərman preparatları, spirt, çoxsaylı inyeksiya, həmçinin digər tibbi ləvazimatlar götürüb. Əvvəllər də eyni maddə ilə bir dəfə məhkumluq həyatı yaşayan Kazım Cavadov bütün bunları özünə məxsus şəkildə izah etməyə çalışıb. O hətta özünə həkim ləqəbi də verib. Neynirdim, bu apardıqlarımı neynirdim, hamısı tibbi ləvazimatlar. Həkim olmaq istəyirdim. İxtisasın nədir ki? İnşaatçı. İnşaatçı necə həkim olabilir? İnşaat da alınmadı, ben inşaatçı. Faktla bağlı araşdırmalar davam etdirilir. Axara saytının açıqlamasında tanınmış Rusiyalı politoloq Grigori Trofimçuk, Sergey Lavrovun Qarabağ münaqişəsinin mərhələli həll formatı ilə bağlı dediyi tezislərdə heç bir yeniliyin və sensasiyanın olmadığını deyir. Və politoloq qeyd edir ki, məhz bu variant üzərində illərdir ki, iş gedir və müzakirə predmetinin əsas mövzusu da məhz mərhələli yolla torpaqların geri qaytarılması olub. Rusiyalı politoloq vurğulayır ki, Rusiya tərəfi dəfələrlə danışıqlar masasında bu sənədlərin olduğunu qeyd edib. Ancaq indiki dövrün problemi ondadır ki, hakimiyyətə gələn Nikol Paşinyan danışıqlar prosesinin bütün tarixini, o cümlədən mərhələli prosesin üzərindən xətt çəkib, güya öz baxışlarını təşrif edir. Paşinyan bunu etməklə sadəcə Bakını müharibəyə sürüşləyir. Artıq hamıya məlum oldu ki, Başnazir Paşinyanın rəhbərliyi altında danışıqlar prosesini uğurla inkişaf etdirmək və davam etdirmək mümkün olmayacaq. Bu da təəssüf ki, müharibənin başlama ehtimalını getdikcə artırır. Trofimçuk onu da vurğulayıb ki, hazırda Qarabağ münaqişəsinin bütün vacib problemləri arasında ən əsası Nikol Paşinyanın varlığıdır. O, hadisələrin normal axarına nail olmağa imkan verməyən əsas dağıdıcı amildir. Ermənilərin gözü qarşısında Paşinyanın günahı odur ki, məhz onun ucbatından Rusiya-Azərbaycan münasibətləri həqiqətən də bugün strateji xarakter alıb və əvəzində isə Ermənistan-Rusiya münasibətləri getdikcə daha da pisləşib. Gec-tez Paşinyan hər şey üçün, o cümlədən Qarabağdakı APHV-yə görə cavab verməli olacaq və əminəm ki, bunu onun özü də çox yaxşı başa düşür. Onu da qeyd etmək yerinə düşər ki, 2016-cı ilin aprel döyüşləri zamanı Sərkisyan hakimiyyətdə idi və Moskva-İravan münasibətləri də indişindən qat-qat yaxşı idi. Ona görə də döyüşlər bu qədər tez dayandırıla bildi. Ancaq Rusiyanın hazırki durumda artıq Paşinyanın rəhbərliyi altında olan Ermənistana qarşı oxşar vəziyyətdə necə davranacağını təxmin etmək o qədər də çətin deyil. Bir sözlə, görəsən bu dəfə erməniləri Başının əlindən kim alacaq?